Görürsünüz. Şamakta gece saatlerinde zenzele olup ev tüy çartlak çartlak uçuk uçuk. Su tökülüb hamısı yere. Evler cadar cadar. Zenzeleden tam 5 dakika sonra çekmişim bu videonu. Evler hatta cırıq cırıq olub. Diqqətlə baxın. Ev təmiz, cırıq cırıq olub, partlayıb. Tamamilə aralanıb. Tamamilə yaman günəşi deyil. Evlərin tavanı da qopub tökülüb.